Sağ dəyərli kimya və sosial kimya öyrənilən şagirdlər, abituriyentlər, müəllim şey qəbulu və sertifikasiya imtahanına hazırlaşan dəyərli üzvlərimiz sizinlə bugün saf və qarışıq maddələri qarışıqların ayrılması üsulları, eləcə də saf maddələr, yəni kimya birləşmələrlə qarışıqları fərqləndirən xüsusiyyətlər haqqında danışacağıq. Beləliklə saf və qarışıq maddələr. Fiziki xassələrinin, yəni ərmə, qaynama, temperaturu, sıxlığı, rəngi, iyi, dadı və s. kimi xüsusiyyətlərinin sabitliyinə görə maddələr iki yerə bölünür. Saf maddələr, başqa sözlə onlara kimya birləşmələr də deyilir, eləcə də qarışıq maddələr olmaqla iki yerə bölündü. Saf maddələr, kimya birləşmələr və qarışıq maddələr. Saf maddələr, yəni kimya birləşmələr özləri iki yerə bölünür, bəsit və mürəkkəb maddələr. Kimya birləşmə deyərkən bütün mürəkkəb maddələr kimyəvi birləşmədir. Bəsit maddələr də ayrıca eyni nəvə element atomundan ibarət belə bir videomuz var və bu maddələrin hər biri saf maddə adlanır. Saf deyərkən təmiz maddə nəzərdə tutulmalıdır. Sabit fiziki xassələrə malik olur, yalnız bir maddədən ibarət olur. Yəni sulfat turşusu deyirəmsə, o yalnız sulfat turşusu maddəsindən ibarətdir. Su deyirəmsə, yalnız su maddəsindən ibarətdir. Əgər hər hansı bir maddənin adını çəkir, həm də formulunu yaza biliriksə, deməli, saf maddədən danışırıq. Məsələn, sulfat turşusu deyirik. Həm də formulunu H2SO4 şəklində yaza biliriksə, deməli, saf maddədən danışırıq. Saf maddə olaraq bir neçə elementi öz tərkibində saxladığına görə buna həm də biz kimyəvi birləşmə deyirik. Glikoza, C6H12O6. Burada müxtəlif növ element atomlarından ibarətdir, yəni mürəkkəb maddədir. Formulunu yaza bilirik, deməli, saf maddədir. Oksigen bəsit maddədir, O2 şəklində yazırıq, deməli, saf maddədir. Çünki adını da deyə bilirik, eləcə də formulunu da yaza bilirik. Ona görə deyirik, əgər hər hansı bir maddənin adını çəkir, həm də formulunu yaza biliriksə, deməli, saf maddədən danışırıq. Qarışıq maddələrdə isə 2 və daha artıq saf maddələrdən ibarət sistemdir. Qarışıqlar üçün formul yazmaq mümkün deyil. Məsələn, hava, neft, süd, dəniz suyu və s. Təsvir edə bilərik yalnız ki, tərkibində hansı maddələrdən və nə qədərdir. Məsələn, hava qarışıqdır, tərkibini belə ifadə edə bilərik. 78% azot, 20,8% oksigen, 0,100%, 0,4% aralığında karbon qazı, 1%-ə qədər H2O su buxarı şəklində və təsirsiz qazlar helium, neon, argon və s. Qarışıq maddələrə həm də məhlul kimi də baxmaq olar. Qarışıqlar bu baxımdan 3 qrupa bölünür. Homogen qarışıqlar, yəni həqiqi məhlullar, kolloid məhlullar və heterogenlər. Homogen, yəni həqiqi məhlul nədir? Homo eyni, genesis cins mənşə deməkdir. Bir cinsli qarışıq, eyni cinsli qarışıq deyirik. Qarışıqı əmələ gətirən hissəciklər adi gözlə və adi mikroskopla görünmür. Çünki qarışıqı əmələ gətirən hissəciklərin ölçüsü 1 nanometrdən kiçikdir. Bura daxil olan maddələrdən danışsaq, aqregat halına görə homogen qarışıqlar bərk, maye, qaz şəklində ola bilərlər və bu da onlar bir-birində yaxşı əlil olduğuna görə onlara həqiqi məhlul kimi də baxmaq olar. Hava, təbii qaz, neft, kerosin, qazoil, mazot, benzin, liqroin bunlar neftin fraksiyalarından ayrılmış maddələrdir. Spirt su deyərkən, burada spirt olaraq etanol, pilus, su testlərdə rast gələ bilərsiniz. Etanol elə etil spirti deməkdir. Ona görə də bunları belə bir sistemə almışam. Metanol metil spirtidir. Hər birinin su ilə reaksiyası, yəni spirtlər qrupuna aid olan maddələrdir. Üzvi kimyədə daha ətraflı tanış olacaq. Bu maddələrin də suda məhlulları homogen qarışıq əmələ gətirəcəkdir ki, bunlara həqiqi məhlul kimi də baxmaq olar. Polad, çuqun, bürünc, müxtəlif növ ərintilərdir. Eləcə də bizim zinət əşyası olaraq istifadə etdiyimiz qızıl, gümüş və s. bunlar da aiddir. Eləcə də qəpik kimi istifadə elədiyimiz metallı hissələr, onlar hamısı ərintilərə aiddir və onlar homogen qarışıqlar, başqa sözlə həqiqi məhlul əmələ gətirmiş olacaqlar. Və bu cür qarışıqlarda onlara bərk məhlul kimi baxacaq. Məhlullar dərsində bunları bir daha xatırlatacaq sizinlə. Duz su, evdə görmüşük suda yaxşı əl olur. Şəkər su, turşu su, məsələn, xloid turşusunun suda məhlulu. Müxtəlif turşular var, onların suda məhlulu. Natrium hidroksid qələvlərinin tipik nümayəndələrindən biridir. Bu demək deyil ki, yalnız natrium hidroksidə qələvi demək olar, başqa qələvlər də vardır. Onların suda məhlulları homogen qarışıq və ya həqiqi məhlul kimi baxmaq olar.
İkinci növ qarışıqlardan, yəni qarışıqlara aid olub, kolloid məhlullar adlanır. Qarışığa əmələ gətirən hissəciklərin ölçüləri 1 nanometr ilə 100 nanometr arasında dəyişir. Və məsələn, ona uyğun gəlir nişasta pilosu, amin hidroksid pilosu, düyü hərminə oxşuyur və düyü hərmi də nişastanın sudan məhlulu kimidir. Və özü də düyünün tərkibində o həlim əmələ gətirən hissəsi düyü nişastası deyirlər ona. Və silikat turşusunun suda məhlulu sanki kley kimi əmələ gətirir məhlulu və kley o bənzir, eləcə də kley deyəndə və bu məhlullar adlanacaq kolloid məhlullar. Yəni bu maddələrin qarışıqlarının həqiqi məhlul, kolloid məhlul, heterogen olmasının səbəbi, asılqan kimi təsnif olmasının səbəbi qarışığa əmələ gətirən hissəciklərin ölçülərinin nəzərə alınmasıdır. Ölçülərinə asılı olaraq bu cür qarışıqlar əmələ gətirmiş olur. Heterogen qarışıqlar hetero, müxtəlif, genezis cins mənşə deməkdir. Və müxtəlif cinsli qarışıqlara həm də asılqan deyilir. Neyə görə asılqan deyilir? Çünki bu hissəciklər sanki suyun içində asılmış şəkildə qalır. Məsələn, yağla suyu. Biz nə qədər istəsək də yağı sudan təmizləyək, fiziki üsulla və yaxud da mexaniki üsulla bu praktik olaraq tam təmizlənə bilmir. Qarışığa əmələ gətirən hissəciklər adi gözlə və mikroskopla görünə bilir. Məsələn, yağ su, neft su, süd özü, duman, tüstü, benzin su, neft su, mazut su, qum su, cil su, barmi sudur, çöküntüdür, məşhur çöküntülərdən biridir. Kalsium karbonat su, təbaşirin suda məhlulu, gümüş bir xloriddə çöküntüdür. Bax, bu işarə çöküntü işarəsidir. Benzol ayaqlı tər maddədir, suyun üzərində yağ damlaları əmələ gətirir. Talol da eləcə su ilə elə bir şəkil əmələ gətirmiş olur ki, biz bu maddələrin hamısına bir də asılqan deyirik. Davam edirik. Asılqanlarla sözümüz bitmədi. Və heterogen qarışıqlar dedi ki, asılqan deyirik, çünki bu hissəciklər sanki mayenin içərisində nəsə tutub saxlayır. Emulsiya şəklində və suspensiya şəklində olmaqla iki yerə bölürük. Belə ki, maye-maye hissəcikləri bir-birində həll olmursa, asılıb qalırsa, belə qarışıqlara emulsiyalar deyilir. Məsələn, yağ su, süd, benzol su, neft su, qazoil su, benzin su, mazot su, ligroin su, talol su və s. Suspensiyalar isə heterogen qarışıqların bir növüdür. Bir daha da xatırladasınız, hetero müxtəlif genezis cins mənşə deməkdir. Bəlkən maye hissəciklər bir-birində həll olmayan bu cür qarışıqlar əmələ gələcək, suspensiya əmələ gətirəcəkdir. Qumla su, barium sulfat pilosu, kalsium karbonat pilosu, gümüş bir xloid pilosu və s. aiddir. Yəni, bir sözlə də çöküntülərin su ilə qarışıqları bəlkə maddə hissəciklər olaraq maye dəmli gətirdiyi qarışıq, heterogen qarışığın suspensiya növünə aid olmuş olacaqdır. Təbiətdə əksər maddələr qarışıqlar şəklində tapılır. Çox az maddə saf halda tapılır, qızıl, gümüş, az miqdarda da mis və s. rast gəlmək olar. Demək ki, maddələrin əksəriyyəti dedi ki, qarışıqlar şəklində tapılır. Bizə heç də bu maddələr qarışıqlar şəklində istifadə etmək əlverişli deyildir. Ona görə də biz qarışıqların ayrılması üsullarını öyrənmiş olmalıyıq. Qarışıqların ayrılması üsulları əslində bir neçə üsullardır. Fiziki üsul, mexaniki üsul, fiziki kimyəvi üsul, eləcə də kimyəvi üsul. Biz sizinlə bu gün danışacağımız mövzu fiziki üsullarla ayrılma üsulu olacaqdır ki, buna görə də biz ayırarkən qarışıqların hansı növə aid olduğunu da nəzərə almalıyıq. Qarışıqların ayrılması üsullarını homogen və heterogen qarışıqlar olmaqla iki üsulda təsnif edəcəyik. Homogen qarışıqlar demişdi ki, bir-birində yaxşı əli olan və adi gözlə, adi mikroskopla görünməyən hissəciklər, yəni görünməyən qarışıqlar əmələ gətirmiş olur. Homogen qarışıqlar özü aşağıdakı üsullarla ayrıla bilir, distillə. Maye-maye bir-birində yaxşı əl olursa, bu qarışıqların ayrılması üsulunu da ayırarkən qaynama temperaturunun müxtəlifliyinə əsaslanacaq. Belə ki, məsələn, neftin fraksiyalı distilləsi buna nümunə ola bilər. Və yaxud da ki, spirtlə su bildiyiniz kimi araq əmələ gətirir. Orada təbii ki, faizli qarışıqları nəzərə alınmalıdır. Spirtlə su istənilən nisbətdə bir-birində həll ola bilir. Və bu cür qarışıqlarda, məsələn, spirtlə suyun qarışığına baxmış olsaq, bildiyiniz kimi, burada spirt deyərkən eti spirtindən nəzərdə tuturuq. Eti spirti 78 dərəcədə qaynayır, su isə 100 dərəcə seçdə qaynayır. Bu qarışıq əmələ gələrkən spirtlə su istənilən nisbətdə bir-birində həll ola bilir və nəticədə həll edici olaraq su götürsək, həll olan maddə kimi spirt götürsək və onun qaynama temperaturu aşağı olduğundan bu qarışığın qaynama temperaturu aşağı düşəcəkdir. Belə ki,
Məsələn, burada su üstünlüyü təşkil edirsə, su 100 dərəcə Selsiyusda qaynayırsa, spirt tərkibində olduğuna görə qaynama temperaturu 95-98 dərəcə Selsiyə qədər aşağı düşə bilər. Bu qarışığın da ayırmaq üçün temperaturu 78 dərəcədə olduğuna görə spirtin 80 dərəcə Selsiyə qoyuruq ki, spirt buxarlansın, su qalsın. Və bu zaman bu üsulda bir neçə dəfə təkrarlamaqla ayırmaq olar və bu üsulu Və beləliklə, distillə üsulu maye-maye qarışığının bir-birində hədd olan maddələrin qarışığını ayırmaq üçün ayrılan üsul idi. Beləliklə, burada qaynama temperaturunun fərqinə əsaslandı. İkinci üsul buxarlandırma üsuludur. Bəş ilə maye bir-birində yaxşı həll olan, məsələn, duz su, şəkər su, bu qarışıqlar bir-birindən ayırmaq üçün buxarlandırma üsulundan istifadə olunur. Nəticədə su, maye buxarlanır, bəş qalıq isə qalır. Üçüncü kristallaşdırma üsuludur. Yenə də burada bərk və maye qarışığı bir-birində yaxşı həll olan maddələri ayırmaq üçündür. Bu, o zaman tətbiq olunur ki, məhlul qatı olduqda. Məhlul qatı olduqda bildiyiniz kimi, məsələn, duzun qatı məhlulu, şəkərin qatı məhlulu olduqda, orada buxarlanma üsulu ilə ayırmaq çətinləşir. Ona görə də kristallaşdırma üsulundan istifadə olunur. Xromatoqrafiya adsorpsiyaya əsaslanır, yəni ad bərk deməkdir, sorpsiya isə səthdən udulma deməkdir. Bərk maddənin səthi tərəfindən maye və qazların udulması prosesinə adsorpsiya deyilir. Belə istifadə olunan maddələrə isə adsorbentlər deyilir, hansı ki mayeni və qazı səthindən udur. Və bu prosesin əksinə isə desorpsiya deyilir. Məsələn, uşaq bezləri, aktivləşmiş kömür, bunlar hamısı adsorbentlərdir ki, xromatoqrafiya üsuluna əsaslanır və burada maye və qazlar udulmuş olur. Məsələn, aptekdə karbolin adında dərman satılır ki, aktivləşmiş kömürdür tərkibində. O da bizim mədəmizdə və bağırsaqlarımızda yığılmış kənar qazları kənar etmək üçün istifadə olunur. Xromatoqrafiya üsulu əsasında nələr alınır? Deyə şəkərin ağırlanması prosesi xromatoqrafiya üsuluna əsaslanır. Eləcə də bir sıra dərman maddələrinin alınması, üzvi sintez zamanı alınan maddələrin təmizlik dərəcəsini yoxlamaq üçün nazik təbəqəli xromatoqrafiyadan istifadə olunur və bunun da əsasında xromatoqrafiya prosesi dayanır, yəni adsorpsiya xromatoqrafiyada adsorpsiya prosesinə əsaslanır. Beləliklə, heterogen qarışıqların ayırması üsuluna diqqət eləsək, heterogen qarışıqlar da durultma və ya ayırıcı qıfla ayırma üsulundan süzmə, maqnitlə təsir etmə və sublimasiya üsullarından istifadə olunur. Sadaladığımız bu üsulların hamısı fiziki üsullardır. Durultma və ya ayırıcı qıfla ayırma sıxlıq fərqinə əsaslanır. Maye-maye qarışığını bir-birindən ayırmaq üçün istifadə olunduqda buna ayırıcı qıfla ayırma deyilir. Çünki burada ayırıcı təbəqə yaranır. Ona görə də buna ayırıcı qıf deyilir. Bərklə bərk isə suyun iştirakı ilə durultma üsuluna ayrılır və ona durultma deyilir. Məsələn, sıxlığı aşağı olan maye, deyək ki, yuxarıda toplanır, sıxlığı yüksək olan maye isə aşağıda toplanır və ayrıcı təbəqə yaranır. Ayrıcı təbəqə yarandığı üçün ayrıcı qıfla ayırma deyilir bu üsula. Demə, maye ilə maye qarışığını ayırmaq üçün durultmanı adından fərqləndirmək üçün ayrıcı qıfla ayırma deyilir bu üsula. Fərz edək ki, belə bir qıfdır, ayrıcı qıf. Deyək ki, burada x ilə y qarışığı ayrılır. Burada x-in sıxlığı y-in sıxlığından kiçik olacaqdır. Deməli, x kiçikdir, y-in sıxlığından. Belə, süzmə üsulu ilə ayırma isə bərklə maye qarışığını bir-birindən ayırmaq üçün istifadə olunan üsuldur. Məsələn, qum suyu, gil suyu, məşhur istənilən çöküntünün suyu ilə qarışığını ayırmaq üçün süzmə üsulundan istifadə olunur. Məşhur çöküntülərimizi yadımıza salaq. Barium sulfat, gümüş 1 xlorid, kalsium karbonat və buna əhəngdaşı mərmər təbaşirin də tərkibidir. Üçüncü, maqnitlə təsir etmə metodu. Qarışığın tərkibində maqnitlənə bilən maddə olduqda, məsələn, dəmir, kobalt, nikel olduqda, onların tozunu digər maddə seçiklərindən, deyək ki, kükürd tozuna məsələn ayırmaq üçün maqnitin kömək ilə ayıra bilərik. Və nəhayət, dördüncü sublimasiya üsulu. Sublimasiya bərk maddənin maye hala keçmədən birbaşa qaz halına keçməsi prosesidir. Sublimasiya bildiyiniz kimi yodda, alüminium kloridda, qırmızı fosfor, Qrup buz hansı ki tərkibi 5 karbon qazıdır, onun tərkibi naftalin, benzoil turşusu və s. maddələri uğrayır. Bu üsuldan yodun, qırmızı fosforun, eləcə də fosfor 5 oksidin və s. təmizlənməsi prosesində istifadə olunur ki, hansı ki bu kitablarda o dərəcədə adı çəkilmir. Yekunlaşdırmış olsaq, homogen qarışıqların
ayırmaq üçün distillə, buxarlandırma, kristallaşdırma, xromatografiya üsullarından, heterogen qarışıqları isə durultma və ya ayırıcı qıfla ayırma, süzmə üsuluna, maqnitlə təsir etmə və sublimasiya üsullarından istifadə olunur. Distillə maye-maye qarışığının qaynama temperaturu müxtəlifliyinə əsaslandı, hansı ki bu homogen qarışıqların hamısı bir-birində yaxşı həll olandır. Buxarlandırma isə bərklə maye bir-birində yaxşı həll olan duz su, şəkər su və s. kristallaşdırma yenidə bərk maye bir-birində həll olan bu məhlul qatı olduqda tətbiq olundu. Xromatografiya adsorpsiya prosesinə əsaslandı. Heterogen qarışıqlarda isə durultma və ya ayırıcı qıfla ayırma sıxlıq fərqinə əsaslandı. Məsələn, maye-maye qarışığını ayıranda, iki bərk maddəni ayıranda isə suyun iştirakı ilə yenə sıxlıq fərqinə əsaslanaraq ayırmaq olar. Bərk-bərk qarışığını, məsələn, qum, ciyi, su qarışığını ayırmaq üçün su əlavə etdikdə birinci burada sıxlığı yüksək olan qum sökəcək, sonra ciyi, sonra su səthdə yığılacaq. Süzmə üsulunda isə biri bərk, biri maye, qum su, məsələn, ciyi su bunu ayırmaqda istifadə olunur. Maqnitlə təsir etmədə isə qarışığın tərkibində maqnitlənə bilən qarışıq olduğu da tətbiq olunur. Məsələn, dəmir, kobalt, nikel. Sublimasiya isə bərk maddənin maye hala keçmədən birbaşa qaz halına keçməsi ilə həmin sublimasiya edə biləcək maddələri digər maddə qarışıqlarından ayırmaq üsuluna istifadə olunur. Keçid alırıq növbəti qarışıqlarla kimya birləşmələrin, yəni saf maddələrin müqayisəsinə. Demək, saf maddələrlə kimya birləşmələrin qarışıqların müqayisəsi, saf maddə, məsələn, deyək ki, kimya birləşmə. Hər hansı bir maddənin biz formulunu yazıb, həm də adını çəkə biliriksə, deməli, saf maddədir, yəni təmiz maddədir. Dəmir sulfid birləşməsinə baxsaq, müəyyən kütlə nisbətində reaksiya girir, tərkibi sabitdir. Ferum S. Məsələn, dəmirin kütləsi 56-dır, kükürdün kütləsi 32. Bunların ən kiçik kütlə nisbətinə baxsaq, 7 bölünsün 4 nisbətində birləşər. Amma qarışıq kimi götürsək, dəmirlə kükürdün qarışığını, əvvəla ona formul yazmaq mümkün deyil. Dəmir plus kükür şəklində yazarıq. Tərkibi dəyişkəndir. Tərkibi dəyişkəndir nə deməkdir? Kütləni istənilən nisbətdə qarışdıra bilərəm. İstəsən 500 qram dəmirdən 2 qram kükürddən götürə bilərəm. İstəsən 1 qram dəmirdən 300 qram kükürddən götürə bilərəm. Yəni burada mütləq deyil hansı kütlə nisbətində qarışdırım. İkinci, kimya birləşmələrinin tərkibində daxil olan maddələr öz fərdi xassəsini saxlamır. Məsələn, bildiyimiz kimi dəmir bozuntul ağdır, kükür sarıdır, dəmir sulfid artıq yarananda rəngini dəyişmiş olur, həm də kimya birləşmə olaraq yeni maddə əmələ gətirmiş olur, qara rəngə çevrilir. Amma qarşılıq əmələ gətirən maddələr isə öz fərdi xassələrini saxlayır. Dəmir öz rəngində olur, yəni bozuntul rəngdə, kükür isə sarı rəngdə və bircə qarışıqda da onların rəngi aydın gözəyə çarpa bilir. Üçüncü fərqi, kimya birləşmələri fiziki üsullarla tərkib hissələrinə ayırmaq olmaz. Yalnız kimyəvi üsullarla ayırmaq olar. Məsələn, dəmir sulfidi götürək, maqnitin kömək ilə dəmiri ayıraq, bu mümkün deyil. Amma qarşılıq tərkibində olduqda qarşılığı əmələ gələrkən fiziki üsullarla tərkib hissələrinə ayıra bilərik. Məsələn, dəmirlə kükürdü, dəmiri maqnitin kömək ilə kükürddən ayırmaq olar. Və yaxud da dəmirlə kükürd qarşılığına su tökərəm, bu zaman kükürd suyun səthində yığılar, dəmir isə dibinə çökər və bu üsulla da yenə dəmirlə kükürdü fiziki üsulundan ayırmış ola bilərəm. Dördüncü fərq, kimyəvi birləşmələr əmələ gələrkən ya istilik ayrılır, ya da istilik udulur. Məsələn, dəmirlə kükürd birləşərək dəmir sulfid əmələ gələrkən istilik ayrılır. Amma qarışıq əmələ gələrkən nə istilik ayrılacaq, nə də istilik udulacaq. Bir də molekul anlayışı. Kimya birləşmələr üçün molekul anlayışı deyə bilərik və belə maddələri saf maddə deyəcəyik, çünki formulunu yaza bilərik. Məsələn, su molekulu deyə bilərik, H2O, glukoza və bu arada saf maddə deyərkən bəsit maddədə, mürəkkəb maddədə hər biri aiddir, yəni təmiz maddə deməkdir. Amma qarışıq üçün molekul anlayışını demək olmaz, çünki onların kimyəvi formulu yoxdur. Sadəcə ifadə edə bilərik ki, tərkibində nələrdən ibarətdir. Qarışıqlar üçün məsələn molekul anlayışı demək olmaz, hava molekulu məsələn demək olmaz. Havanın sadəcə tərkibini belə təsvir edə bilərik ki, 78% azot qazından ibarətdir, 21% təqribən oksigen qazından ibarətdir, 0,100%, 0,4% karbon qazından ibarətdir, 1%-ə qədər isə deyək ki, su buxarı, H2O su buxarı, təsirsiz qazlar, helium, neon, argon və s.-dən ibarətdir. Element yazılışı ilə maddə yazılışı eyni olanlar dedikdə təsirsiz qazlar nəzərdə tutulur. Onlar element olaraq helium yazsam, həm helium elementindən danışa bilərəm, həm də helium molekul olaraq, həm də helium maddəsindən, qazından danışa bilərəm. Çünki təsirsiz qazların hər biri bir atomludur, onların kimyəvi element yazılışı ilə maddə yazılışı eyni olacaqdır. Belə bir qrafik təsvir edək, qaynama temperaturunun zamanla asılılığı.
Ve birinci grafik, görürsünüz ki, bu grafikdə sabitdir. Yəni zaman keçdikcə qaynama temperaturu və ya digər sıxlığı deyək ki, donma temperaturu, bu parametrlər, fiziki parametrlər dəyişmirsə, belə maddələri saf maddələrə aid etmək olar. Məsələn, saf suyun misalında göstərək ki, sabitdir. Duzlu su olduqda isə qaynama temperaturu suyun temperaturundan yüksək olacaq. Belə ki, saf maddələrin qaynama temperaturu həmişə sabit olur. Tərkibində tek qaynamasından yüksək olan maddə olduqda qaynama temperaturu yüksəlir. Məsələn, duzla suda. Duzun qaynama temperaturu yüksək olduğunda, deməli duzla su qarışdıqda qaynama temperaturu artacaqdır. Ona görə də dəniz suyu, duzlu su nisbətən yuxarı temperaturda qaynamış olur. Tərkibində qaynama temperaturuna, məsələn, sudan aşağı, deyək ki, qaynama temperaturuna maddə həll etdikdə, məsələn, spirt həll etdikdə, efir həll etdikdə, deyək ki, qarışanda, turşu həll etdikdə, əgər qaynama temperaturu aşağıdırsa, onda saf suyun qaynama temperaturundan aşağı olacaq. Məsələn, bildiyimiz kimi, etil spirti 78 dərəcədə qaynayır, su isə 100 dərəcə Selsiyə qaynayır. Bu qarşılığı birlikdə qoyduqda artıq qaynama temperaturu 100 dərəcə Selsiyə deyil, 98, 97, 96 dərəcə Selsiyə su qaynaya bilər. Tərkibində asılı olduğu spirtin miqdarından asılı olaraq. Beləliklə, dəyərli izləyicilərimiz, saf və qarışıq maddələr haqqında, kimya birləşmələr haqqında bu qədər. Növbəti videolarımızda görüşənə dək, bəyənməyi, paylaşmağı unutmayın. Sağ olun!